Amerika ve dünya kinematografyasının en nüfuzlu ve en mühteşem mükafatı sayılan Oscar, artı 91. ildi öz sahiplerine təqdim olunur. Kinematografya Sənət ve İlm Akademiyasının təsis etdiyi bu mükafat ilk dəfə 19 May 1929-cu ildə Hollywood'un Roosevelt Otelində təqdim olunub. Mükafatın təqdimatı ilk vaxtlar canlı yayınlanmasa da 13 ildən sonra televiziya ilə tamaşaçıların ixtiyarını verdi. Mükafatın Oscar adlandırılması barədə də müxtəlif məlumatlar var. Hətta deyilənə görə Akademiyanın direktoru Margaret Herrick mükafatı görəndə bu heykəl daim Oscar'a oxşayır deyib. Mükafatın təqdim edilmə mərasimi hər il Amerikaya 700 milyon dollar gəlir gətirir. Həmin vaxtlarda təxminən 10 min insana yeni iş yeri açılır. Heykəlin hündürlüyü 34 cm, podiumun diametri 13 cm, çəkisi isə 3,8 kg'dır. Əridilmiş qalayla quruxuşun xüsusi qəlibə tökülür, sonra cilalanma prosesi aparılır. Qeyd edək ki, figurun gözləri daha cəlbedici sayılır. Cilalanan heykəllər qalvanik örtü ilə örtülür. Bundan sonra ardıcıl olaraq üzərinə mis, nikel və gümüş çəkilir. Son mərhələdə isə heykəlin üzərinə 24 qram qızıl örtüyü çəkilir. İlk mərasimdən 91-ci təqdim etmə mərasiminə qədər mükafat ümumilikdə 3096 namizədə layiq görülüb. Təxminən 6000 üzvü olan akademiyanın yalnız 15 heyəti səs vermə hüququna malikdir. Bunun böyük hissəsini aktyor heyəti təşkil edir. Hər bir heyət öz kateqoriyasında ən yaxşı aktyor və ən yaxşı aktrisaya səs verir. Akademiyanın bütün üzvləri yalnız bir kateqoriyada, o da ən yaxşı film üçün səs verirlər. Ən yaxşı kişi roluna görə mükafatın ilk qalibi Emil Yannings olub. Bu mükafat ona sonuncu göstəriş və bütün cisimlərin yolu filmlərindəki rollarına görə verilib. Birinci mərasimin ilk namizədləri arasında sirk filmi ilə Charlie Chaplin də yer alıb. Lakin o, ümumi sahədən kənar olaraq ayrıca xüsusi mükafat qazanıb. Ən yaxşı filmə görə başqa mükafatları rejissor və prodüser aldığı halda Oscar'ı yalnız prodüserlər alırlar. Ən çox Oscar mükafatını Həvvə barədə hər şey və Titanic filmləri alıb. Rejissorlardan isə bu rekord göstərici John Ford'a məxsusdur. Oscar tarixində aktyorlardan yalnız Tom Hanks və Spencer Tracy 2 il ardıcıl olaraq mükafata layiq görülüblər. Məşhur gülüş ustası, kün aktyor Bob Hope 18 dəfə Oscar mükafatını təqdim etmə mərasimini apararaq rekorda imza atıb. Bu vaxta qədər yalnız 3 film 5 nominasiyada Oscar'a layiq görülərək Oscar'ın böyük beşliyinə düşüb. Bu vaxta qədər ən çox Oscar mükafatına Walt Disney şirkəti layiq görülüb. İlk Oscar'ını 1932-ci ildə Mickey Mouse çizgi filminə görə alıb. Bu vaxta qədər şirkət 59 dəfə mükafata namizəd olsa da 26 dəfə ona sahib ola bilib. 1950-ci ildən Oscar mükafatına layiq görülən aktyor və aktrisa onu 1 milyondan ucuz qiymətə sata bilməz. 71 il ərzində təqdim etmə mərasimi martın sonunda, aprelin əvvəllərində keçirilsə də, 2004-cü ildən fevralın sonu, martın əvvəllərində qeyd olunur. Oscar'ın sevincini yaşayan məşhurlardan çox danışmaq olar. Hətta elələri var ki, mükafatdan öz istəyələri ilə imtina ediblər. Amma bu mükafatı qazana bilmədikləri üçün bugün də məyus olan aktyor və aktrisalar da az deyil.